Qəhvəyi mərmər bağacığının ölkəmizdə geniş ərazidə yayılması riski böyük olduğundan əlaqədar qurumlar indidən qabaqlayıcı tədbirlər görürlər. Xüsusən fermerlərlə maarifləndirmə xarakterli görüşlər keçirilir. Ziyan vericinin xüsusiyyətləri, onların zərərsizləşdirilməsi yolları izah olunur. Növbəti belə tədbir Gəncədə Bitki Mühafizə və Texniki Bitkilər Elmi Tədqiqat İnstitutunda keçirilib. Fermer və kənd təsərrüfatı mütəxəssislərinin qatıldığı elmi praktik seminarda qeyd olunub ki, qəhvəyi mərmər bağacığı 100-dən artıq bitkini yoluxduran və kifayət qədər yüksək zərər verən zərərvericilərdən biri hesab olunur. Zərərverici Azərbaycanda ilk dəfə 2017-ci ildə Bakı şəhərində və Zaqatala rayonunun Muğanlı kəndində qeyd alınıb. Bildirilib ki, qəhvəyi mərmər bağacıqları 2010-cu ildə Amerikanın 33 ştatında kənd təsərrüfatına 21 milyard dollar ziyan vurub. Bunun ən çox zərər verdiyi bitkilərdən biri fındıqdır. Bilirsiniz ki, Azərbaycanda fındıq istehsalında dünyada aparıcı yerlərdən birini tutur. Bizim kütləvi surətdə bizim fındıq bağlarımız var. Həm Quba-Xaçmaz bölgəsində, Şəki, Zaqatala bölgəsində, digər bölgələrdə bu nöqtə nəzərdən də bax, bu profilaktik tədbirlərin aparılması məqsədə müvafiqdir.